Müdafiə Nazirinin təsdiq etdiyi 2023-cü il üçün döyüş hazırlığı planına əsasən Azərbaycan ordusunun qoşun növləri və hərbi hissələrində yeni tədris növü ilə əlaqədar praktiki məşğələlər keçirilib. Plana uyğun olaraq bölmələrin həyəcan siqnalı ilə daimi dislokasiya məntəqələrini tərk etməsi məşq etdirilib. Müasir döyüş təcrübəsi nəzərə alınmaqla keçirilən məşqlərdə quru qoşunları, hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri, raket və artilleriya qoşunlarının bölmələri qarşılıqlı əlaqədə müxtəlif tapşırıqlara yerinə yetiriblər. Məşğələlərdə əsas diqqət mümkün təhdidlərin qarşısını dərhal almaq məqsədi ilə qoşunların döyüşə hazır olma qabiliyyətinin daha da inkişaf etdirilməsi, eləcə də bölmələrin dayanıqlı, fasiləsiz və operativ idarə edilməsini təmin etməkdir.